Herkese Lüks Orta bir kanalına selam dostlar. Bugün Minecraft oynuyoruz. Minecraft'ta bir zamanların en muhteşem, ne bileyim, en ratingli oyundan biri. The Lab oynuyoruz. Hans serveri. Server Play IBMC diyesen. Ha. Ne indirsiz, ne var, ne böyle. Yani Minecraft arada bir çekeceğim. Maraklı oyun değil. Çok adam inanırım Minecraft beğenmir. Ama ben hoşuma geldi mesela. The Lab de bir zamanların en meşhur oyunu oldu da. Prosto burada değilsen neyse mən şey dedi, dedi ki nəmin burada şey düzəldi özü və adlədi onu. Nə deyilər ona? Nəysə, paktı deyilsən, nədir, bilmədim, yadıma düşmədi. Onu düzəltmək lazımdır, amma mən düzəltməyəm, axotum olmadı, heç ona həvəsim yoxdur. Ax saqqal gəldi. Deyilsən bunun əlində ax kostüm olmalıdır, mən zibil qoydum içinə. Nəysə, heç bir şey. Oha, biraz yavaş da ayı. O nə deyilə, nə? Elektrik floor. Oynamamışam heç birini. Katastrofik. Bunu oynamışam. Bu Breaking Blocks. Bunu da oynamamışam hiç. Ne? Deer will be rain. No, let's go. Teleportasyonu da camat coşurdu bizimden burada. Tullardılar, uçurdular diye. Başımız yetti, uçtuk. Neyse, bu nedir? Diyesen bu şeydi. Bir yerden gedenler ikinci defa aynı yerden gidebilmiyor. Diyesen. Renkler değişir. Hələ başlamıydı? Hə, 5, 4, 3, 2, 1, başladıq. Şeydir, yerlər əvvəl göy olur, sonra sən göyün üstünə gedəndə bir başqa bir rəng olur. Amma başqa bir rəngin üstünə getdincə fəsə. Olsan, heç bir şey, lag oldu. Yaxşı ki, ölmədim lagdan, yoxsa neyin yərdim, neyin yərdim? Niyə bəyəm, əlimlə işinə gəlmiş. Nəsə tullanırlar gələndə. Nəsə FPS elə bir düşür bu Minecraftda niyəsə. Düşür. Düşür deyəsən düşür. Baxım. FPS-ə baxım. Oyun yaddan çıxdı FPS-ə baxıram. Yəni mən burada hələ mənim belə gəlsə. Əlim ağrıdı amma. Hay çiynim düşdü. Çiynim düşdü və lag oldu. Çox sağ ol da. Hay da laga bax. Mən niyə əlimi? Allah. Laga görə getdim məni. Neçə ping? 4000. 4000-i görəm lagım var. Nə? Nə oldu? Kim utdu? İkinci yerə gedəmədim. Allah bəlalarını versin. Heç bir şey demir. Heç nə demirəm. Heç nə demirəm. Bu nədir? Hə bu. Burada bomba şeydir. Göydən TNT-lər düşür. Oradan qaçmalıyıq. Ən az hasar alan oyunudur. Sayılır 5, 4, 3, 2, 1 nəsə. Başlayırıq qaqaş. Qaç ya qaç. O 3000. Deyirəm də nəsə bir lag var məndə. Sağ olsun. Baş interneti çox gözəl internet verir yəni. Partladır internet. Yəni nə lag, nə lag dəlisən. Lag problemi indiyə qədər baş internetdə olmuyor. Hələ ki 0 hasarla davam edirəm. Göz dəyməsin maşallah. Maşallah dedik və bir can bir hasar, iki hasar Yasifdə. Yasifdə. Bu Creeper da tip camatını alındı. Creeper. Creeper. No creeper. What? No. Qaç. Qaç ya qardaşım. Qaç 67 hasar. Oha. O arxada creeper var özüm ölüm. Gəlir. Satqın. Mənim arxamda ya oha. Şey hasar getdi. 1000 zat hasarım var. Fikir verin gözüm görmür 100 hasar. Maşallah. Bu 3 dünyə dəyişilmir. Sərdəvə dəvə dəyişildi bir nəfər çıxdı. Qaçman deyiləm. Zarafatsız. 38 nə deyir? Creeper partladı. Heç bir şey. Overlock makinesi ayağınıza gəldi. O da Oliver'in adıma düşdü. Oha Creeper'ın düz yanında yandı mı? Creeper'ı çift zamanı aldı. Qaç. 2 saniye 9. Hepsi mən çatdıram 9, 8, 7. Oldu Creeper partladı. 227 nədir? Oha. Gedib ilk 3-cüyə girəməyəcəm belə geç. Nə var 3-3? Amma girə bilərəm. Əgər indi bu oyundan birinci olsam əgər. Birinci olsam keçə bilərəm bəlkə. Nədir bu? Breaking Blocks. Və FPS neçəyə düşdü 30-a. Niyə? Niyə qaqa? Qaqam niyə? 30 FPS oyunda məyə oyunu? 30 FPS nədir qardaş? Nədir? Hə, TNT qoyduq, ortadır. Hə, burada deyəsən şeydir, blok qırıb kazanırıq, gəldi deyəsən FPS, hə. Amma burada deyəsən,
Gold blokları mı aldı? Onlar götüründe bomba bir. Yani onlar konkret ayarlı bir şeylerdi. Esas çalışacak gold blokları götürüm. Yani gold bloklar konkret adama ne iyi ser en iyi. Niye? Ne yani, o ora kadar bilirim oradan oturabilirim mi bire? 50 FPS nedir boşuş bire? Komplet çöçür. Komplet çöçüş derdim. Kardeş sen çöçmeye hakkın yok diye ben var mı yok mu sana vermişim. Sen çöçmeye hakkın yok. Kim sana hak verir sen çöçürsen ne bileyim kasırsan niye? O birinci yerdeyim maşallah. Proluk başka bir şey değil kanka. Yani isteyene öğretirim pulla proluk. Pulla proluk olur olur. Ne olur? Bu kırıyorum. Yani bu oyunda sen zaten hiç en azından bir ilk tutuya gireyim. Özümü bir dartım yani cool görsen de. Ve oha gold block yine kırdım. Koyuyorum bunu. Patlat. Bura koy patlat. Ve bunu kır. Bunu kır. Millet elden kazır. Fuat bomba gol. Kongret satkınlık. İbn Elif var oyunda. Ama Fuat kır cesini. Şimdi kim tutar seni Fuat? Kır cesini buraları. Acıma. Acımasız. Oha. 5 2 tane. Şey. Fuat birinci yer. Bəli, bəli. Təbrik edin. Əlzat çağında nə olar ki? Nə oldu? Neçənci yerə? Üçdü bura. İkinci yer, oha! İkinci oldum. Məsələn, bir dənə çəkəcəm, davam eləyəcəyik. Davam edirik. İndi yenə bir dənə oyuna girdim. Və yaxşı oynayan, yaxşı. Axırıncı oyunu ala, o da ağıldan yəni. Ağıldan olun burada. Yani mantiqle işlədib ikinci oldum. Yani heç bir oyunu unutmadım. Axırında bir dənə tutdum, ikinci yer oldum. Niyə? Bilmirəm. Çünki oyunun qaydası belədir. Oyunun qaydalarına bax da. 8 player deyir online-dır və məndə pingim var. Çox sağ olun. 3 ping. Niyə? Burada da zük hardan gəlir görəsən buradan? Gəl görəm mənə bura ağıllı ol. Patsan. Burada uçmaq zədilmir hə? Nədə serverə var ki? Hə, o deyəsən lobilərdə olur, girişlərdə olur. 2 dəfə belə bassan uçur. Neçə saniyə qaldı? Neçə saniyə qaldı? 8, 7, 6, 5, 4, 3, 2, 1. Tez elə də, mən də... Bak, gəlir. Ay, xum gəldi ya məndə. Ay, xum gəldi ya valla. Naha gəlir axsaqqal. Deyəsən, dayı. Dayı. Nasılsın? Kızdı bu. Hani necə çox gözəlsiniz. Bu tanış olmaq olar. Yani sən ona baxma, get biz dalaşca öpüşək biz. Deyir ki, hər kəs savaşırken biz çılgınca öpüşürdük. Nə? Katastrofik, crazy, pain, balon, pop. Hansını bilirəm, heç birini bilmirəm. O, kızı məndən xoş gəlir. Mən tipimə baxın. Tipimə bax. Heç oxşamır ha yani. Coşurur ha kızım. Oyun başlasa eğer düz rəqib zədə olsa bu birinci bunu öldürəcəm olsa. Nəhə yenə ayda yenə bu. Xanım onu. Qız ay qız. Şş, şş, şş. Gel zəkalı. Nömrəmi yazım alta. 055. Getdi. O ikinci yerdəyim. Oyun başlayamam ikinci yerdəyim. Allah Allah. Bir hasar. Niyə? O başladı yenə creeper'lar başlamağa. Qızla üzə gəldi yəni orada qızla bir öpüşsə də elədi. Siz görmədiniz yəni orasını siz görmədiniz. Video bir dəmirə saxlandı yəni. İndi narahat olmayın problemə deyil. O kız. Necə qızın qabağında cəs. Oha qızın içində bomba partladı yazıq. Amma creeper partiyana çox hasar gəlir. Həddən artıq çox hasar gəlir creeper partiyana. Adi hasar normaldır. 43 saniyə mən bir 600 ad eləyəcəm bunu. Məqsədim var. Burada bir sənə əlalardır. Ən çox xal yığan məsələ. Ən çox partiyan oyunudur. Niyə də olmasın? Verəcəm. HiVMC-yə məsələ verəcəm. Deyəcəm yəni oyun yaradan ən çox hasar alan oyunudur. Görsün ki ağıllıyam. Hər bombadan bir hasar da olsa ən azı yeyirəm də. Rahat bir hasarım hər bombadan var. Qaç ki qaça səni, kim tutar səni?
Bombalar birdən-birə gəlir deyə, lap çətin deyə. Mən qaçıram qardaş, mənim vecim edir. Kim part deyir? Aha, qız hanı qız qız. Mənim sevgilim. Ha, deyir burada. Ha, sən bunu da məndən xoş gəlir. Xanım, adımızı bilmək olar. Oo, üçüncü yer oldum ki. Oo, oo, gəl, gəl. Neyse, Crazy Paint. Hanı qız? Mənim balamanı, deyir orada. Hanım, çox gəzəlsən. Nə baxırsan, hə, paçam. Görsən sevgilimdən orada hə. Danışıram. Sən kimsən? Gəlmiş açıb. Neyinirik? Neyinirik? Mənim nə rəngim nə rəngdir? Mən sarıyam. Yo, bir dəqiqə, mən sarıyam. Hə, sarıyam. Şur. Aa, qızın ərazisi yazılıb. Mən sarıq nə edərsən? Qaqaş, ən gözəl rəng sarıdır. Niyə sarı olmasın? Bax, qızın getdim ərazisinə. İndi qız küçəcək mənə. Deyəcək, iminə nə yemirsən? Satqın. Həm ərazimlə işimiş olmasın ha. Bax, deyirəm. Minərəm. Oha, mən sarı olduram. Bunlar bən öyşə eləyir. Nəm rəng verirlər. Qardaş, mən sarı olduram. Mən sarı olmalıdır da niyə dəyişirsiniz oranın rəngini? Hələ güzel ora bax, ibnə. Oha, mən sarı qalmadı. Ən axırıncı yer mənəm 100%. Vur geçsini. Allah Allah. Heç kim birinci olamayacaq belə geçsək. Çamı birbirinin haqqına girir. Mən buranı eriyim. Heç kim görməmiş. 8, 7, 6, 5, 4, 3, 2, Neçənci yer oldum, heç neçə. Hanı mənim balam? Coşaq. Görürsünüz, xoş gəlir mənə. Oo, indi orada yanandı. Bu imləmiş orada gəlir, satqı. Sən nə baxırsan, nə baxırsan, sən nə deyirəm, arxandakın adam. Bilirsən, xanım, burası adam oxşamır, qız. Qız, Minecraft tipindən bilinir ki, adam oxşamır. Neyinə məlif, bilmirəm. Hə, bildim, bildim. Burada şeyləri vurma, TNT-ləri vurmalıyıq ki, xalq qazanaq. Burası mənim oxumanı görünmür. Göründü, burası mən vuram, nə deyəcəm. Mən ortalığa gedim, boy. Qız, qıza bax, ibnə gəlib mənim ağzımın içində mənim xallarımı vurur. Belə vuranda adi gedir, yox. Ancaq gərək TNT-mi vurasan. Vurdum, vurdum, aa, fat pro deyə vurdum. Birinci oyunda, hansısa oyunu durmuşam, mənim bir dənə oyunda bir xalım var cəmi. Bunu da partlar. Oo, vurdular ya. Mən nişan alıram, onlar vuracam. Yox. Maraq var, mən onu vura bilərəm. Oo, vurdum. Orta olur yəmi konkret. Mən nasıl qızla konkret? Burada iş görərdik. Burası, yəni oyun atadım bir qırağa. Mənə də bir yer göstərinə qarşı, mən də vurum. Vur geçsin onda. Vur geçsin onda. Şey vur, balonlar. Mən də bilim, onlar bunu salmır bəs. Vur, vur, mən gəldim, gəldim. 13. Necənci yer olacaq? Məncə iş necənci yer. Ola bilməyəcəksin. Amma qız olsa pis olar, əmək qız, qız, qız orada qalacaq mənim yer axtı. Pis olar, olmaz. Mənim o... Ha, heç bir şey. Qız anı. Qız mənə axtarım, reç. Satqın. Görürsünüz, ha, qızın ayına başlayab. Qız çıxıb dalınca, yox. Gəlir bir dalınca çıxıb. Nəsə, video qutardı, yəni qutardı bu qədər. O, qızın, qız ələmə, qız ələmə axtar, can, ələrəm. Mənə axtar, ibinə, mənə, buradayam. Mən xəyanət eləyəcəm mənə, çıxıb, düş qızın dalınca. Çıxıb, tutacam onu. Hamısam, ürək. Mənə qoy, nəsə, heç bir şey. Bu da mənə atdı getdi. Bu qədər baxışdıq, baxışdıq. Hain. Hə. Getdi. Videoya sizə təşəkkürlər. Yəni nə qədər olsa Minecraft, yəni arada bir də olsa çəkib atacağam. Yəni çəkilişə qatılmağı unutmayın.
Videonu da beğenip altına yorum yazın. Kanala abone olmamışsa abone olun. Yani video paylaşan da size de haber gelsin. Yani video paylaştım. Mesela her akşam saat 7'de akşam saat 7'de video paylaşacağım. İzlediğiniz için teşekkürler. Sağ olun.